Lənkəranda toyda dava olub, iki nəfər xəsarət alıb. Hadisə Lənkəranın Sinovlu kəndində qeydə alınıb. Kənddə toy zamanı qonaqlar arasında dava düşüb. Hadisə nəticəsində müxtəlif dərəcəli xəsarətlər alan 1993-cü il təvəllüdlü Mehrəliyev Ruslan Adiloğlu və 1972-ci il təvəllüdlü Mehrəliyev Daşqın Baratoğlu Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onlara müvafiq tibbi yardım göstərilib, həyatlarına təhlükə olmadığı bildirilir. Fakla bağlı araştırma aparılır. Şahilə Bayramlı, Sərraf Mirsəfəroğlu, Səs TV, Lənkəran.